bu təxribatların arxasında birbaşa Ermənistan silahlı qüvvələri durur. Və bu da Paşinyana tabi olan, bu Paşinyan xəbərdardır. Əlbəttə o fikirlər atılır ki, ortaya ki, güya Paşinyanın xəbəri yoxdur, orada hansısa 5-ci kolon var. Bunlar absurd iddialardır və məqsədli şəkildə əsas hədəfdən diqqəti yayındırmaqdır. Birincisi, nəzərə alaq ki, Paşinyan 6 ildir hakimiyyətdədir. Orduda da, polisdə də, təhlükəsizlik qüvvələrində də ki, yəni güc strukturları həmişə hakimiyyətin əsas möhkəmləndirmək istədiyi strukturlardır və Paşinyan da onların rəhbərliyini tamamilə dəyişdirərək özünün ən yaxın adamlarını həmin strukturların rəhbərinə qoyur. Sadəcə məsuliyyətdən yayınmaq üçün Yerkrapanın adını atırlar ortaya. Həmin Yerkrapanın, baxın, axırıncı qurultayında Paşinyan bəhbəhlə gəlib, orada iştirak edib, öz adamını da o qurumun başında əyləşdirib. Yəni, bugün sərhədlərdə bəli, nə baş verirsə, bilin ki, onu birbaşa Paşinyanın özünün razılığı ilə onun komandasının başının altından çıxır. İndi gəlin o suala cavab axtaraq ki, yəni bilə-bilə ki, bu təxribatlar baş verəcək və bunun da 44 günlük vətən müharibəsi, 2023-cü ildə keçirdiyimiz antiterror əməliyyatları göstərib ki, yəni Ermənistan ordusunun Azərbaycan silahlı qüvvələr qarşısında dayanmaq imkanı yoxdur. Yəni bunu bilə-bilə sual yaranır ki, necə olur ki, Paşinyan bilə-bilə ki, cavab zərbəsi alacaq, bəs belə təxribatlara yol verir. Bax, məsələnin mahiyyəti də durur bu sualın cavabında. Bəli, Paşinyan bilir ki, onun sərhədlərimizdə törətdiyi təxribatlar mütləq ən azı son fevral ayında olduğu kimi hədəf açılan ərazilər ən azı məsafədən Azərbaycan Silahlı Qüvvələri tərəfindən zərərsizləşdirəcək. İndi niyə siz sual verdiniz? Naxçıvan istiqamət.